Azərbaycan ordusunun Laçın şəhərinə daxil olmasını əks etdirən görüntülər yayılıb. Görüntülərdə hərbi texnikamızın Laçın şəhərinə daxil olduğu əks olunur. Habelə, ordu korpusunun komandiri general-mayor Kenan Seyidovun Azərbaycan ordusunun Laçın şəhəri, Zabux və Sus kəndlərini nəzarətə götürməsi ilə bağlı Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Prezident İlham Əliyevə məruzəsi yer alıb. Həmin görüntüləri təqdim edirik. Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini, Zabux, Sus yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Mərcətli ordu korpusunun komandiri general-mayor Kenan Seydov. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan. Qarabağ! Azərbaycan!